Bayatılar silsilə şiirləri yazılı ədəbiyyatda Bahirə Nərgizinin böyük uğurudur. Ay ruhu incə səni, sevdim görüncə səni, bilmirsən gözləyən var, burada ölüncə səni. Üzümdə qala gözlərin, dərmanın ala gözlərin, baxtımın darmanıdır, sənin piyalə gözlərin. Tale yazın gecələr, çəkəm nazın gecələr, bitib tükənməyəydi sənli uzun gecələr. Nə göynətdin yenə məni, tanıtdırdın mənə məni, Tanrı yanında ucasan, sən gətirdin dinə məni. Dağımda sən olaydın, saçımda dən olaydın, gözüm kimsəni gəzməz, yanımda sən olaydın. Sal çıxım gedim, hər yanı tordu dünyanın. Səfasını görmədim ki, cəfası yordu dünyanın. Ümid ağacını kəstim, gözüm meyvəsinə dişdim, yorğanını üstümə çəkdim, döşəyi qordu dünyanın. Sinə yarmağa
çəkib saldı qarmağa. Məqam axtarar vurmağa. Rəhmi kördü dünyanın. Hər kəsə bir ələyi var. Yüz fəndi var, kələyi var. İblis atlı mələyi var. Şeytanı ordu dünyanın. Adili kör, aqili kar. Qərası çox ofçusu xar. Pənah apardığın xunni xar. Bəxşi gördü dünyanın. Qızı olmanadan əlin üzmə yaradandan haqqa tapın haqqa inan odur tək vurdu dünya